Noyabrın 5-də saat 3 radələrində paytaxtın Nizami rayonu ərazisindəki avtoservislərdən birindən Bakı şəhər sakini A. Xəlilova məxsus Mercedes markalı avtomobil qaçırılıb və Xəzər rayonunun Binə qəsəbəsi ərazisində idarə edilərkən işıq dirəyinə vurulub. Bu barədə Daxili İşlər Nazirliyi məlumat yayıb. Bildirilib ki, Xəzər rayon polis idarəsi 3-cü polis bölməsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində nəqliyyat vasitəsini qaçırmaqda şübhəli bilinən həmin avtoservisdə usta işləyən A. Əliyev saxlanılıb.